meşe yanıp. Bu zibile göre zibili tökürler buraya, yandırırlar. Yağmatın sahələri yanır, meşe yanır. Zibilin qoxusundan nəfəs almaq olmur kənddə. Əkin torpaqlar zəhərlənir. Bağlar zəhərlənir, cəmat zəhərlənir. Su varmaya da burada artizan suyu istifadə edirlər. Təbii ki, bu yağış yağanda bu bütün zibilin zəhəri gedir torpağa və həmin artizan sulara. Cəmat da oyundan istifadə edir. Baxın.